Hoş gördük değerli Azad Söz izleyicileri. Bugün Azad Söz'ün konağı ictimai siyasi xadim, hüquqşünas Namizəd Səfərovdur. Sözün açığı Namizəd Bey bizim canlı efirimizdə ilk dəfədir, ama çok maraqlı insandır. Maraqlı yazılar var sosial şəbəkələrdə ve Facebook'da. Ve ben de onun izleyicilerinden biriyim. Elə yeri gelmişken de size de tövsiye edirəm ki Facebook'da onu izleyəsiniz. Elə onun Facebook yazılarından yola çıxaraq Namizəd Bey'e suallarımız olacaktı. Ölkə gündeminden danışacağıq. O vəkil olmasına baxmayaraq savadlı, bacarıqlı, intellektli vəkil olmasına baxmayaraq onu Azərbaycan Hakimiyyəti Vəkillər Kollegiyasından çıxardıblar. Vəkillik fəaliyyəti göstərə bilmir. Müdafiə edə bilmir, müdafiəyə ehtiyac olan insanları. Namizəd bəy, salamlayıram sizi. Hər vaxtınız xeyir, mən də izləyiciləri salamlayıram. İzləyicilərdən xahiş edirəm, yayımı bəyənin, paylaşın, daha çox insan izləsin. Mən elə ilk olaraq sizin son yazdığınız yazılardan birinə toxunmaq istəyirəm. Siz həmçinin də siyasi bir xadimsiniz, ölkənin siyasi hadisələrinə münasibət bildirirsiniz, çox maraqlı da münasibətlər var. Türkiyədə seçkilər keçiriləcək 14 mayda müxalifət və iqtidar arasında maraqlı bir yarış gedir, qızğın yarış gedir. Müxalifət vahid namizədini artıq elan edə bilibdi. Siz Azərbaycan izləyicisinə, belə Azərbaycan xalqına, Türkiyədəki bu seçkini izləyən Azərbaycan xalqına bir maraqlı yazı yazmışsınız. İcazənizlə onu oxuyun və istəyirəm ki, bizim efirdən bir canlı video şəkildə münasibət bildirəsiniz. 30 ildən bəri problemlər, hakimiyyətdən doğan eybəcərliklər içərisində qıvrılan Azərbaycan dərdlərini qoyub, Türkiyədə keçiriləcək seçkilər üzərində baş sındırmaq gülünc gəlir. Bildiyim həqiqət odur ki, 10 ildən artıq hakimiyyətdən asılıb qalanı nəyin bahasına olur olsun oradan dartıb qoparmaq lazımdır. Namizəd bəy, siz düşünürsünüz ki, Azərbaycanda yəni bir siyasi gündəm maraqlı olmur deyə başqalarına, başqa ölkələrə biz həsət mi aparırıq? Başqa ölkələrdə hakimiyyəti dəyişmək imkanları daha real görsənir, məsəl üçün Türkiyədə, ona görə demək? Sizin biraz aydınlıq gətirəsiniz bu yazınıza ilk öncə. Bir daha izləyicilərimizi salamlayıram. Demək ki, bugün doğrudan da mən bir neçə dəfə Tural bəy əslində çıxışlarımda vətəndaşlarımızın Türkiyədə may ayında keçiriləcək prezident seçkilərinə bu qədər diqqətlə yanaşmalarını, gündəmin əsas məsələlərindən birinə çevirmələrinə biraz başqa cür baxırdım. Yəni, doğrudan da mənə biraz təəccüblü gəlir və həm də biraz da təəssüf edirəm. Çünki ölkəmizdə problemlər, minlərlə problemlər var ki, İnsanlarımız əslində öz ölkəmizin daxilində olan bu problemləri araşdırmalıdırlar, müzakirə etməlidirlər. Ancaq fərq etməz, görünən odur ki, bugün cəmiyyətimiz həqiqətən də olduqca diqqətlə köklənibdir Türkiyədəki qarşıdan gələn prezident seçkilərinə. Bunu mən daha çox onunla əlaqələndirirəm ki, bizim ölkədə bildiyimiz kimi artıq 30 ilə yaxındır ki, insanların seçki hüququ əllərindən alınıbdır. Yəni seçkiyə həsrətik, bütün əhali seçkiyə həsrətdir. Bəlkə dünyanın yeganə ölkəsidir ki, kimə səs verdiyi ümumiyyətlə onun seçki hüququ tanınmır. Bu xalqın seçki hüququ tanınmır. Və bizə nə qalır? Başqa ölkələrdə keçirilən seçkiləri müzakirə etmək. Və o cümlədən də Türkiyə bizə ən yaxın bir xalqdır, dövlətdir. Ona görə də yəqin ki, nə qədər bunu qeyd eləsək də ki, ay millət, bizim daxili problemlərimiz ən qədərdir. Ölkənin taleyinə, bicayinə qalmayan insanlar daha çox öz problemlərimizin müzakirəsi ilə məşğul olmalıdırlar. Lakin buna baxmayaraq gördüyümüz kimi vətəndaşlarımız istər-istəməz Türkiyədə baş verən prosesləri dərindən izləyirlər. Və bunu da daha çox onunla izah edirəm ki, biz bir xalq olaraq bugünkü gün ümidlərimizi bir hardasa Türkiyəyə bağlayırıq. Güman edirik ki, Türkiyədə də yenilik, hər hansısa bir yenilik baş verər və bu yeniliyin də dalğası bizim Azərbaycana gəlib çıxar. Mən açıq şəkildə deyim ki, vaxtilə mən Milli Şura Koordinasiya Mərkəzinin üzvü olanda, yadımdadır ki, 2014-cü ildə Tayyip Erdoğanın Azərbaycana hansısa səfərindən sonra
Bu məsələni biz müzakirə edirik ki, nəyə görə artıq bir neçə dəfə həmdə Erdoğan Bakıya gəlir, hakimiyyət nümayəndələri ilə görüşür, lakin müxalifət təmsilçiləri ilə, müxalifət partiyalarının liderləri ilə qətiyyən ünsiyyət qurmur. Yadınızdadırsa, ondan əvvəl Türkiyə Dövlət Cümhuriyyətinin başçıları Tansu Çiller, demək Erdoğan, Erbakan Bakıya gələrkən daimi müxalifət nümayəndələrini də bir saya salıb öz proqramına daxil edirdi. Onlarla görüşür. Neçə illərdən söhbət gedir Ramzət bəy? 2014-cü ildə, bax 2013-cü ildə, yəni yox, mən Erbakan, Tansu Çiller, onların Azərbaycana gəlişi ərəfəsində Azərbaycan müxalifət təmsilçilərinə görüşməsini nəzərdə tuturam. Neçənci illərdən? Olubdur. Demək olar ki, 95-ci ildən sonra, yəni hətta cəbhə hakimiyyəti devrildikdən sonra prezident Heydər Əliyevin dövründə də xarici nümayəndə heyətləri, o cümlədən də Türkiyə rəhbərləri Azərbaycana səfər edərkən o öz proqramlarına Azərbaycan müxalifəti ilə görüşləri də salırdılar. Yə, düşünürsünüz bu Erdoğanın siyasi baxışlarına görədirmi? İndiki hazırki Azərbaycan hakimiyyətindən İlham Əliyevindən yaxınlığına görədirmi? Yoxsa o vaxtı Azərbaycan müxalifəti daha güclü idi, əlində imkanlar, parlamentdə təmsilçilik, mitinglər təşkil edib 10 minlər, 100 minlər toplaya bilirdilər. Amma indi bunu edə bilmirlər, deyir Erdoğan da deyir ki, mən nəyə görə müxalifət təmsilçilərindən görüşüm. Siz necə düşünürsünüz? Hansı var yəni? Babay, mən bu məsələyə biraz geri qayıtmaqla bir toxunmaq istəyirəm. Mən hesab edirəm ki, Azərbaycandakı müxalifət, 30 ildən bəri fəaliyyət göstərən müxalifət, bəlkə də dünyanın ən təcrübəli, ən savadlı, normal bir müxalifətidir. Bax, gəlin, lap görsək ki, məsələn, nəzərdən keçirsək, yaxında olan dövlətləri, Gürcistanı, Ermənistanı, bax da Orta Asiya respublikaları, Rusiyanın özündə də bizim müxalifət qədər təcrübəsi malik olan, belə uzun bir müddət dövlətin siyasi gündəmində qalan, mən dəfələrlə yazmışam, belə təsəvvür etmək çətindir. Hətta hakimiyyətdə olubdur, bizim müxalifətin əksər bir hissəsi də vaxtı ilə hakimiyyətdə olubdur, kiçik bir dövrdə təmsil olunubdur, xalq hakimiyyətində, demokratik hakimiyyətdə. Lakin bu heç kimə sir deyil ki, hərbi çevriliş nəticəsində Azərbaycan demokratik hakimiyyəti devrilibdir, hakimiyyət keçibdir Heydər Əliyevin əlinə və ondan sonra da bu klan hakimiyyəti bugünə qədər də davam edir. Və bu mənada mən Azərbaycan müxalifətini digər ölkələrlə, qonşu ölkələrlə, ümumiyyətlə dünya təcrübəsində olan müxalifət qüvvələri ilə müqayisə edəndə daha yüksək qiymətləndirirəm. Baxmayaraq ki, bugün zəiflikdir, bəziləri də bunun günahını müxalifətdə axtarır. Lakin biz bilməliyik ki, bizim Azərbaycanda bugünkü hansı siyasi bir hakimiyyətdə siyasi qüvvə var, o Azərbaycanda bütün qüvvələrini səfərbər edib, müxalifətin yetişməsinə, inkişaf eləməsinə imkan vermir. Ölkədə siyasi fəaliyyət, siyasi partiyaların fəaliyyəti tam qəti danışıqlara baxmayaraq qadağan olunubdur. Yəni sözlərə baxmayaraq güya ki, ayrı-ayrı partiyalar müxalifət partiyaları üçün imkan yaradırlar. Onlardan bir neçə iki nəfəri parlamentə salırlar. Bunların hamısı gözə külfürmək üçündür. Fakt ondan ibarətdir ki, Azərbaycanda real müxalifət ən sərt şəkildə təqib olunur. Belə bir şəraitdə işləmək də mümkün deyil. Adizə, deməli, elan edirsən... Buyurun. İşləmək mümkün deyilsə, yəni bu şəkildə də davam etmək lazımdır, işləmək mümkünsüzlüyü ilə davam etmək lazımdır, yoxsa başqa yəni variantlardan, başqa imkanlardan, başqalarının köməklərindən, kömək Azərbaycan xalqından, təbii ki, mən Azərbaycan xalqını nəzərə tuturam. Məsəl üçün, bu kömək yox, qarşılıqlı əməkdaşlıq, məsəl üçün, indi Azərbaycan hakimiyyəti Azərbaycan daxilində müxalifətin imkanlarını azaldıbdır. Onsuz indi müxalifətin də imkanları yalnız internet üzərindən danışmaq vəsailələri olur. Elə bu eyni fəaliyyəti göstərən, amma daha çox imkanları olan, daha çox əli qolu açıq olan Avropada da bir müxalifət formalaşıbdır. Elə Azərbaycandakı qədər də demək olar ki, var. Şəxslərdən, siyasətçilərdən, blogerlərdən və s. ibarət. Bunların içərisində həm, məsəl üçün dediyiniz kimi, Azərbaycan hakimiyyətində təmsil olunmuş, keçmişdə təmsil olunmuş, indi isə müxalifət olmuş, məsəl üçün, səfirlər var, konsullar var, blogerlər var, jurnalistlər var, müstəqil siyasətçilər var, iş adamları var. Sizcə, əgər
Azərbaycan daxilində dediyiniz kimi müxalifət mümkünsüzlüyü yaranıbsa, niyə onda yəni ümumi bir Azərbaycanın hüdudlarından kənarda olan müxalifətdə birgə işlər görülmür? Yoxsa düşünürsünüz ki, buna ehtiyac yoxdur? Qətiyyən yox. Düşünürəm ki, var. Və onu qeyd edeyim ki, hal-hazırda Azərbaycanda fəaliyyət göstərən müxalifət qüvvələrinin mübarizəsi bir klassik mübarizə forması olaraq yaramır. Yəni bizim qarşı durduğumuz qüvvə hər hansı o siyasi mübarizəyə imkan saxlamadığından bugünkü o klassik formalı mübarizə formaları, klassik formalar, yəni dünyanın bütün ölkələrində, Türkiyədə keçərlidir, Azərbaycanda artıq bu keçərli deyil. Mən dəfələrlə demişəm ki, yeni mübarizə formaları axtarıb aramaq lazımdır. Yeni, o düz dediyi, Avropada bugünkü gün olan bloggerlərlə, siyasi müxalifətin ayrı-ayrı nümayəndələri ilə ən sıx əlaqələr yaratmaq lazımdır. Bugün bax, gəlib çıxdığımız o tupik, çıxılmaz vəziyyətdən çıxış yolları aramaq lazımdır. Yəni, əvvəlki klassik formalar görürük də 20 ildir mübarizə heç bir effektiv nəticə vermir. Bəli, bir tərəfdən deyirik ki, Azərbaycan hakimiyyəti buna imkan vermir. Bütün qüvvələrini sərf edir. Ağzını açanı, söz deyəni də tutub qoyurlar dama, mitingə çıxmaq istəyəni, etiraz aksiyası keçirmək istəyənləri tutub qoyurlar dama, siyasi partiyalar siyasi fəaliyyətlə məşğul olmaq əvəzinə düşürlər bu həbsə alınmış nümayəndələrinin hansısa formada müdafiəsinə, onun ailə üzvlərinin, onun uşaqlarının qayğısına qalmaq, bunların hamısı da bir vəzifədir. Gəlin baxaq, Türkiyədə axı belə deyil. Türkiyədə siyasi partiyalar, müxalifət siyasi partiyaları o qədər güclü qüvvəyə malikdirlər ki, özlərinin ofisləri, ştabları, qərargahları işləyirlər, pul qazanırlar, ayrı-ayrı bu varlı imkanlı sahibkarlar onları müdafiə edir, onların tərəfində durur. Bizim Azərbaycanda görürük ki, bu mümkün deyil. Yəni, ən azından bir kiçik bir sahibkar müxalifətə bir 10 manat yardım eləsə, onu tutub qoyurlar həmən dəqiqə dama, bilirsiniz də bunu. Əgər xaricdən bir qohumu, müxalifətçinin bir qohumu Rusiyada qazandığı puldan bir 100 manat bank vasitəsilə burada fəaliyyət göstərən siyasi partiyaları göstərilirsə, dərhal onu tapıb tutub dama basırlar. Yəni bu bütün hədlər aşılıbdır. Yəni ona görə də bugünkü gün baxanda həqiqətən də klassik formalı, mübarizə forması klassik formalı. Bugün Azərbaycanda işləmir. Ona görə də siyasi xadimlər, siyasi partiyalar, həqiqi müxalifət digər yollar axtarmalıdır. Avro dediyiniz kimi Avropada olan nümayəndələrlə, bugünkü gün hələ bizim xəbərimiz yoxdur. Azərbaycanın özündə də gənc siyasi qüvvələr meydana gəlir. Görürsən ki, bir 5 nəfər, 10 nəfər yığışırlar, hər hansı bir siyasi təşkilat yaradırlar. Heç biz onu hələ üzə çıxmamışdan, öz siyasi partiyalara bunların kimliyi məlum olmamışdan, görürsən ki, onların boynuna ayrı-ayrı ittihamlar qoydular, tutdular hamısını dəstəklə basdılar, 10 il, 20 il iş verirlər, ömürlük həbs cəzası verirlər. Bax, mən qeyd eləmək istəyirəm, bilirsiniz də, 2013-14-cü ildə, 12-ci ildə Bakıda Eurovision festivalı keçiriləcəkdi. O vaxt bir siyasi bir qüvvə, gənclərdən ibarət siyasi qüvvə yaranmışıq. Yenə deyirəm, cəmiyyət onları o qədər də yaxından tanımırdılar. Digər onlar acizə Bakı bulvarına çıxıb bir etirazlarını bildirdilər və bundan da bəhanə kimi istifadə edib onların hamısını götürdülər, doldurdular türmələrə, onların artıq məhv ediblər özlərində, ailələrində, onların bəzilərinə ömürlük həbs cəzası, bəzilərinə 20 il həbs cəzası veriblər. Mən onların ittiham aktlarının hökmlərini vərəqləmişəm. Heç bir faktlar olmadan insanları dövlətə xəyanətdə, dövləti çevriliş etməkdə bilə o həmişə Azərbaycan gündəmində olan o uydurma ittihamlarla qoyublar dama. Yəni bunları nəyə görə deyirəm? Bütün bunlar, yəni Azərbaycan hakimiyyəti normal siyasi fəaliyyətə imkan vermir ölkədə. Və istər-istəməz ona görə yeni metodları fırlamaq lazımdır, baş sındırmaq lazımdır. Mən dəfələr demişəm, bir nəfərin başı ilə bu tupikdən çıxmaq, bu düşdüyümüz vəzifədən çıxmaq mümkün deyil. Ona görə də Azərbaycanda mövcud olan bütün siyasi qüvvələrlə, bəli, bilirəm, onların bəziləri var ki, özlərini siyasi arenada nüfuzdan salıblar, bəziləri o avtobus müxalifəti deyirik, onların dəstəsinə qoşulublar. Bəziləri bir-iki deputat mandatı almaq naminə adları siyasi müxalif partiyalar olsalar da biz bilirik ki, dövlətə işləyirlər. Bütün bunların hamısı fakt kimi qalır. Sizinlə razıyam. Təşəkkür edirəm. İzləyicilərdən xahiş edirəm. Yəni, bəyənin, paylaşın bu maraqlı
hikmətli fikirləri başqa insanlar da izləsin. Siz qeyd etdiniz ki, bəzilərinin vəkili olmuşsunuz, itham haqlarını oxumuşsunuz, müxalifətçi olublar onlar, gənclər olublar və s. Sizi vəkillik kollegiyasından niyə çıxardıblar? Niyə indi siz vəkil ola bilmirsiniz? Ona bir sual olsun. Sağla görə. Məndən də hərdən, doğrudan da mənim vaxtı ilə müdafiə etdiyim müvəkkillərim vardı ki, onlar da bugün mənə bəzən axtarırlar, tapırlar, istəyirlər ki, mən onların haqsız yerə cinayət məsuliyyətinə cəlb olunmuş şəxslərdir, bəzən mülkü mübahisələrin olur ki, onların müdafiəyə ehtiyacları var. Azərbaycan dövləti buna imkan vermir. Onlar da məndən soruşurlar ki, bəs sizi niyə görə çıxardıblar? Deyirəm ki, niyə görə çıxardıblar? Siyasi fəaliyyətmə. Deyirlər, yox, bir maraqlıdır. Sizə adı nə qoyublar? İndi Tural bəy, mən sizdən də soruşa bilərəm ki, mənə nə adı qoyub çıxarıblar? Bilirsiniz, çıxarılmaq qərarında nə yazıblar? Demək, iclas keçirdiklərinə görə. Deməli, biz mən vəkil olaraq öz hüquq məsləhətxanamızda ölmüş, rəhmətə getmiş müdürün yeri boş qalıbdı, yəni işlər dayanıbdı. Biz məsləhətxananın işçiləri yığışmışıq bir yerə müvəqqəti olaraq iclas keçirmişik, tam qanuna uyğun, bütün vəkillərin iştirakı ilə iclas keçirmişik. O məsləhətxananın vəkillərindən birinə 15 günlük onu müvəqqəti vəkil təyin eləmişik ki, məsləhətxananın işlərini aparsın. Axı məsləhətxana dayana bilməz, müdür rəhmətə gedibdir. Bunu da bəhanə kimi, bəhanə də tapa bilmirlər. Bəzən deyir o, birinə torba dikəndə qara sapından ağ torbanı dikirlər, görsənir. Bəli, yazıblar ki, Namizəd Səfərov həmən iclasın sədri kimin iclas keçirdiklərinə görə, qarım qardaş, iclas keçirmək bəyəm cinayətdir. Mən heç o inzibati məsuliyyətdə yaranmır. Mənim inzibati məsuliyyətim yox, cinayət məsuliyyətim yox. Ancaq vəkillər kollegiyasından çıxarıblar məni və 20 ildə artıq 15-ci ildən görünürsəydi, 15 ildən çoxdur ki, ora mənim qaydışıma qadağa qoyulubdur. Bilirlər ki, mən... 15-ci ildə mi sizi vəkillik kollegiyasından çıxardıblar? Bəli, 2015-ci ildə məni çıxarıblar. Onu da qeyd edeyim ki, mən bir neçə dəfə də gedib təzdən imtihan vermişəm vəkillər kollegiyasına, keçmişəm də test imtihanlarını və güya məndən müsahibə eləyib, səhvillər kollegiyasının rəyəsindədir, məndən müsahibə keçirib və mənim vəkilliyə yararsız olduğumu meydana çıxarıbdır. 20 nəfər təzə vəkilliyə gələn, vəkilliyin nə olduğunu bilməyən, hüququn nə olduğunu bilməyən 20 nəfərlə imtihana girmişik, onların 19-unu götürüblər, məni kənarlaşdırıblar. Açıq-aşkar, yəni, Tural bəy, söhbət məndən getmir, əslində bir mənim vəkillər kollegiyasının üzvü olmaqla bu ölkədə hüququ pozulan şəxslərin hüquqlarını müdafiə etmək mümkün deyil. Çox təəssüfdir. Götürün statistikaya baxağın. Məsələn, son illərdə Gürcüstanda mən statistikanı daimi izləyirəm. 8000 vəkil var. Səbirirsiniz. Mən elə o barədə sizin bir gəlin statusunuzu oxuyum. Elə münasibət. Buyurun, buyurun. Gürcüstanın qadın vəkilindən soruşuram. Sizin ölkədə neçə vəkil var? Deyir 8000. Deyirəm, bəs bilirsənmi bizdə Azərbaycanda neçə vəkil var? Deyir, sizdə dövlət yoxdur. Vəkilin sayı əhəmiyyət kəsb etmir. Deyirəm, niyə belə düşünürsünüz? Deyir, dövlət olsaydı, məhkəmədə nümayəndəlik institutunu ləğv edə bilməzdilər. Məlum oldu ki, bizdə baş verənlərdən kifayət qədər məlumatları var. Buyurun, hələ deyin. Turan bəy, deməli, əslində, baxsaq son 20 ildə, bir də qeyd edim ki, bugün bizdə 2000-dən bir az artıq vəkil var. Təsəvvürlən, 3 milyonluq Gürcüstanda 8000, hələ mən Türkiyənin, Avropa işlərini demirəm. Kim istəyir ki, əgər vəkil olsun və insanlara da sərbəst seçim hüququ verilməlidirlər ki, o kim istəyir, etibar etdiyi bir adam gəlsin onun hüquqlarını müdafiə eləsin. Azərbaycanda isə bu belə deyil. Dövlət deyil ki, yalnız mənim icazə verdiyim şəxsi sən özə vəkil seçə bilərsən, o sənin hüquqları müdafiə eləyə bilər. Yəni, əslində, məqsəd nədir? Məqsəd o şəxsin öz hüquqlarını müdafiə etməsinin qarşısını almaqdır. Maneçilik öyrətməkdir. Bax, bugün bizdə 2500 vəkilə çıxarıblar. Onun da əksəriyyət hissəsi ümumiyyətlə vəkillik fəaliyyəti ilə məşğul olmayan o say artımını etmək üçün vəkillər kollegiyasının rəyəsindəki heyəti tərəfindən doldurublar. 2500 Azərbaycanda vəkil var. Bəli. Əhalisi və ərazisi. Əslində, olubdur gəmi 750 nəfər. Təsəvvür edirsiniz, 8000 Gürcüstanda 750 nəfər bizdə idi. İndi onu artırıblar. Gürcüstanın əhalisi və ərazisi Azərbaycanın əhalisi və ərazisindən azdır. 3 dəfə azdır. Bəli. Demək, o hesabdan əslində bizdə harbisə bir 30 minə qədər vəkil olmalıdır.
belə baxanda 25-30 min vəkil olmalıdır ki, bu ən azı o orta səviyyəli vəkillər institutu, vəkillər kollegiyası yaradılsın. Yeganə vəkillər kollegiyasıdır, orada monopoliyadadır, vətəndaşları buraxmırlar. Yəni, bəzən bir sual da verirlər ki, axı bunda dövlətin məqsədi nədir? Dövlətin bir məqsədi var. Mən yazmışdım yenə də, bizim dövlətdə qanunları pozanlar, cinayətkarlar və yaxud da ki, vətəndaşlar var ki, qanuna hörmətsiz yanaşanlar deyillər. Bizdə qanunları pozanların 90% hakimiyyətdə təmsil olunanlardır. Baxın. İcazə verin, o yazınızı da oxuyum, ona şərh verin. Buyurun. Namizəd bəy Facebook yazısında bu mövzuya toxunub. Klassik formada dövlət hüquq nəzəriyyəsinin mənasına görə dövlətin başlıca vəzifəsi ərazisində qanunlara əməl olunmasını təmin etmək və ona nəzarət etməkdir. İndi deyin görək, bizim ölkədə dövlətin ana yazısı olan konstitusiya və mövcud qanunları daha çox pozan dövləti təmsil edənlərdir, yoxsa vətəndaşlar? Biz dövlətimizi hakimiyyətin törətdiyi saysız hesabsız cinayətlərdən qorumalıyıq. Yaxud hakimiyyət dövləti biz vətəndaşların qanunsuz əməllərindən qorumalıdırmı? Mənim fikrimcə, bugün ölkədə baş verən ağır cinayətlərin 90% məhz dövləti təmsil edənlər tərəfindən törədilir. Bunu maraqlı bir cümlədir. 90% Azərbaycan hakimiyyəti tərəfindən törədilir cinayətlər. Biraz aydınlıq gətirmək mümkünsə. Turab bəy, gəlin bax sonuncu bir 10 ilə nəzər salaq. Azərbaycanda ən o səs-küyə səbəb olan bütün cəmiyyətin sistemiyyəti silkələyən cinayətlər baş vermişdi də. Hacı Məmmədovun başçılığı ilə Daxili İşlər Nazirliyi orqanlarında baş verən cinayətlər. Bu elə cinayətlərdir ki, bu cinayətləri ayrı vətəndaşların təşlikdə törətməsi mümkün deyil. Çünki onları ifşa edirlər, dərhal ifşa oluna bilər. Elmi texnika o qədər inkişaf edibdir ki, Bakı şəhəri başdan başa kameralarla doludur. Mən bugün hətta bəzən düşəndə müraciət edən cinayətkarlara ki, onların peşələri artıq öz əhmiyyətini itiribdir. Çünki bugün cinayət törədib, onun üstünün açılmaması demək olar ki, mümkün deyil. Sherlock Holmes dövrü deyil, İngiltərənin 17-18-ci əsrləri deyil, lupa ilə cinayət açılsan. İndi hər yer doludur kameralarla. Heç cür yəni cinayətkarın törətdiyi cinayətdən qaçması, onu gizlətməsi mümkün deyil. Demək, o adamlar cinayət törədirlər ki, hakimiyyət onların əlindədir. Onlar lazım olanda o kameraları da söndürürlər, kameraların görüntülərini cəmiyyətdən gizlədirlər. Baxın, Hacı Məmmədovun cinayət işi. Böyük bir məlum oldu ki, Daxili İşlər Nazirliyinin özü bir cinayətkar banda yuvasıymış. Hələ onların da 70%-ni də məsuliyyətə cəlb eləmədilər. Başa düşdülər. Sonra gəldi çıxdı Dövlət Təhlükəsizlik Komitəsinə. Hansı ki bu Dövlət Təhlükəsizlik Komitəsi, yəni MTN özü həbs eləmişdi Hacı Məmmədovun dəstəsini. Sən demə MTN-in özü də elə böyük bir cinayətkar şəbəkənin Bəli. Siz indi biri var Tura bəy, bəzən vətəndaşlarımız, cəmiyyət həmən cinayət işləri üzrə ayrı-ayrı nazik məsələləri, incə məsələləri bilmirlər. Yəni, orada olan ifadələr var ki, məsələn, o cinayət işinin içərisində, orada elan edirlər, hə, güya ki, Daxili İşlər Nazirliyində bir bandanın, Hacı Məmmədovun bandasının üstü açıldı, tutdular, iş verdilər, ondan sonra da bütün baş verənlər, özü bilirsiniz də, qanuna zidd əməlləridir. Hacı Məmmədov saxlandı Milli Təhlükəsizlik Nazirliyinin təcridxanasında, onu heç kimdən görüşməyə imkan vermədilər, onun gələcək taleyi necə oldu, cəmiyyətdən gizlətdilər. Düşünürüz, bütün bunların hamısı cəmiyyətdən gizlədilir. Dövlət tərəfindən törədilən, bax, dövlətin ayrı-ayrı məmurları tərəfindən. Baxın, son zamanlar Azərbaycanda icra hakimiyyətləri, tutulanlar kimlərdir? Yapın üzvləri, yapın üzvlüyünlə gedib hakimiyyət nərdivanında özünə kariyera yaratmış insanlar, ən yüksək vəzifələrə təyin olunublar, nazirlər olublar, sonra olublar icra başçıları. Görün, onlar hansı cinayətlərdən çıxıblar. Biz onları bəzən cəmiyyət artıq yorulubdur. Sən hər gün sosial şəbəkələrdə hakimiyyət təmsilçiləri olan yapçıların ağır cinayətləri barədə məlumat da verilir. Hətta mən bəzən biraz şübhələnirəm ki, bu cinayətlərin ümumiyyətlə üstünü niyə açırlar? Özləri törətdikləri cinayətin özləri açırlar, özlərini ifşa edirlər. Yəni o da onu göstərir ki, əslində bu cinayətlərin üstünün açılması dövlət mənafiindən yox, şəxsi mənafi üçündür. Dövlətin mənafiyi olsa, şəxsən mən filə fikirləşirəm ki, dövləti təmsil edən bu qədər insanların bu qədər ağır cinayətləri törətməsi əslində qanda gizlədilməlidir. Çünki korrupsiya var burada. Korrupsiya bilirsiniz də nədir? Dövlətin əsas
rəhbərliyi ilə, dövlətin əsas orqanları ilə əlaqədə olan törədilən cinayətləri korrupsiya deyirlər. Məsələn, Sovet hökumətində korrupsiya yoxdur. Heç kim deyə bilməzdi ki, hər hansı bir cinayətkar şəbəkə dövlətin ali orqanları ilə əlaqədardır. Lakin bugün Azərbaycanda cinayət törədənlərin əksəriyyəti dövlətin yüksək vəzifəli şəxsləri, nazirlikləri ilə əlaqədardır. Bunu da hamı görür, hamı bilir. Bəlkə vətəndaşlar bilir, ola bilsin, istintaq qurbanları bunu bilmək istəmir, görmək istəmirlər. Və indi də, bax, buna deyim, bu məsələdən tutaraq. Götürün, baxın həmən cinayət işlərinə. Vaxtımız yoxdur, araşdırmırıq. O cinayət işlərinin içərisində elə türk ürpədici ifadələr var ki, onların törətdiyi cinayətlər barəsində. Bunların hamısı əslində ictimaiyyətin diqqətindən kənardadır. Biz yalnız ümumiyyətlə deyirik ki, belə bir cinayət oldu, MTN-in generallarının cinayət işinə baxıldı, onları araşdıran yoxdur, onların heç məhkəmədə ifadə verməyə də imkan vermirlər. Bilirsiniz də, Hacı Məhmədov dəfələrlə durdu, biraz da hirslənmiş formada, əsəbi formada, məhkəmənin üstündə qışqırırdı ki, məsələn, məhkəmə adi bir sual verirdi ki, o işləri üstünü örtsün. Hacı Məhmədov da əsəbi halda deyirdi ki, hə, bilmək istəyirsiniz, yaxşı, mən ifadə verəcəyəm. Oradan hakim dururdu, qışqırdı, prokuror qışqırdı, yox, lazım deyil, bizə nəsə açmağım lazım deyil törədilən cinayətlərin üçünü. Elə də aranı qarışdırdılar prosesdə, prosesi təxirə salırdılar, səhər gün gedib Hacı Məhmədovu dilə tuturdular ki, sənin cəza azaldacaq, sən törənilmiş məsələləri açıqlama, cəmiyyətdən gizlin qalsın. Lakin bütün bunlar barəsində, o cinayət işinin içərisində elə faktlar var ki, bir gün, yəqin ki, gəlib vaxt çatacaqdır, kimsə o cinayət işlərini bir vərəkləyəcəkdir və o cinayət işlərinin içində olan faktları cəmiyyət açanda, mən həmişə demişəm, müəllifi də mənəm. Dünyanın bütün dedektiv yazanlarını biz Azərbaycana təqdim dəvət edəcəyik ki, onlar, üzr istəyirəm, onlar gəlib Azərbaycanda həmin cinayət işlərini vərəkləsinlər və dedektiv yazsınlar. Onda Agatha Christie-nin də digər o dedektiv yazanların da əsərləri həmən o dedektivlərin yanında toya getməli olacaqdır. Görəcəksiniz, hansı faktlar üzə çıxacaqdır. Bax, bunu mən bununla qutarmaq istəyirəm. Yəni, kitablarını da yazarkən başında da bunu yazacaqlar ki, real həyat hekayəsindən götürülürdür. Özdəki faktların hamısı cinayət işlərinin səhifələrində var, uzağa getmək lazım deyil. Hamısı cinayət işində, götürün məsələn, sonuncu cinayət işin deyim, təhtər hadisələri ilə bağlı, bilirsiniz də, o 14 ölüm faktı ilə bağlı bir nəsələn cinayət işi qaldırıblar, yəni o işgəncə verən şəxslərin məsuliyyəti alıblar, güya ki, gözdən pərdə asmaq üçün, törədilən cinayətin miqyasını azaltmaq üçün. Siz götürün o cinayət işlərində vətəndaşlara qarşı tətbiq edilən o işgəncə metodlarını baxın. Uzağa getmək lazım deyil, heç televizorda Qurban Məmmədovları çıxarır ekrana, onların ifadələrini cəmiyyətə açıqlayır. Lazım deyil, cinayət işinin materialları doludur. Orada elə faktlar var ki, Qurban Məmmədovun açıqladığı faktlar onun yanında toya getməlidir, balaca şeylərdir. Onlar hansı metodlardan istifadə ediblər. Ancaq gəlin ki, bizim baş bilən prokurorlarımız, General Zakir Qaralov, onun mavini Rüstəm Usubov, həmən törənmiş cinayətlərə hansı hüquq qiymət veriblər? Bilirsiniz, Tural bəy, oxuyanda bir hüquqşünas kimin, mən düşünürəm ki, görürsən, bu ölkədə, bu prokurorda işləyənlərdə bir hüquq deyilən anlam varmı? 12 nəfəri öldürüblər, onlara verilən ittiham nədən ibarətdir? Bu şəxslər ehtiyatsızlıq üzündən kiminsə ölümünə səbəb olublar. Əvvəlcə yazırlar, indi onların familiyaları, sayadları mənim yadımda deyil, sən də bilirsən. Məsələn, yazır ki, bu işgəncələr altında Flankəs Əliyev demək, həyatdan məhrum olunubdur. Bununla da, qulaq asın, ölkənin hüquqşünasları da işsinlər. Bununla da bu cinayətkarlar ehtiyatsızlıq üzündən Əliyev familiyalı bu şəxsin ölümünə səbəb olubdur. Bu getdi, ikinci bir adam gəlir. Götdülər başını xlorlu suya bastılar, nəfəs ala bilmədi, ağzından xlorlu suya islanmış dəsmallar bağladılar, ayaqlarından astılar, tok verdilər və nəticədə ehtiyatsızlıq üzündən Kərimov da dünyasını dəyişdi və buna verilən ittiham isə ehtiyatsızlıq üzündən Kərimovun ölümünə səbəb oldu. Yəni, belə işlərə, belə məsələlər var. Bunu bir vərəkləyən bir hüquqşünas yoxdur bu ölkədə və yaxud da varsa da eləmirlər. Dövlət bunları müdafiə edir, yəni ölkədə korrupsiya mövcuddur. Buyurun. Dəyərli hüquqşünas Namizəd Səfərovun bu fikirlərini yayılması üçün xahiş edirəm ki, bəyənin, paylaşın YouTube-da, Facebook-da izləyənlər çox olsun. Sizin başqa bir yazınız var, elə yenə də bu mövzularla bağlıdır.
Mən izləyicilərə bir balaca xatırlatma edim. Aqil Hümmətov adlı belə sözün həqiqi mənasında zibil yeşiklərindən zibillər plasmas materiallar toplayaraq aparıb satan və onun pulu ilə ailəsini dolandıran bir Azərbaycan Xalq Cəbhəsi Partiyasının bir üzvü, sıravi bir üzvü var idi, Aqil Hümmətov. O uşaq pulu istədiyi üçün övladını da çəkib göstərirdi. İzləyənlərin çoxu yəqin ki, bəlkə də tanıyar onu. Uşaqları ilə bərabər videolar çəkmişdi yanındakı. Mən uşaqlarımı dolandıra bilmirəm. İlham Əliyev nə ilə dolandırım? Zibil də artıq bir işə yaramır. Zibilində zibil qiyməti var və s. Namizəd bəy həm bu Aqil Hümmətova məsələsində toxunub. Hazırda o həbsdədir. 10 il həbs veriblər. Həyat yoldaşı da Daxili İşlər Nazirliyinin qarşısında neçə dəfə aksiya edibdi, etiraz edibdi, mənim yoldaşımı tutmuşsunuz, uşaq pulu da vermirsiniz, biz neyin yeyinizi dolana, bu 10 milyon əhalinin sadəcə görünən bir yüzüdür, bir tərəfi idi. Həmçinin burada həbsdən çıxan Akif Çovdarova da Namizəd Səfərov yazısına toxunubdur, gəlin oxuyum. Mənim Azərbaycan dövlətinə, onun hüquq sisteminin yükünü daşıyan Fuad Ələsgərova, Fikrət Məmmədova, Ramiz Rizayeva, Fərhad Abdullayeva sadəcə yazığım gəlir. Xatırladım ki, bu yazı 7 fevral tarixində yazılıbdır. Ramiz Rizayev, adı keçən burada Namizəd bəyin toxunduğu, artıq Ali Məhkəmənin sədri vəzifəsindən azad olunubdur. Həmçinin buna münasibət bildirərsiniz siz də. Bu boyda generallar, marşallar, pagonlarındakı ulduzların sayı hesabını itirmiş dayılar, küçələrdən məişət tullantılarını yığmaqla ailəsini dolandıran Aqil Hümmətovun, onun köməksiz qadınının və 3 az yaşlı uşağının əlində aciz qalıblar. İnsanları o imkanları olsa cinayət məcəlləsinin bütün maddələrini onun boynuna yükləyərlər. Gücünüz var, gücünüz var, Akif Çovdarova göstərin. Demişdi, türmədən çıxıb onları minəcəm. Çıxdı da, mindi də. İndi də 30 milyonluq villasında oturub sizləri ələ salır. Aqil Hümmətov kimdir ki? Evsiz, eşiksiz, sahibsiz, yiyəsiz, məzlumun birisi. Gücünüz ona çatır. Beləsinə 10 il iş vermək qəhrəmanlıq deyil. Burada indi Aqil Hümmətov barəsində qısa toxunduq. Həm bu yazınızda olan Aqil Hümmətovun məsələsinə, həmçinin Akif Çovdarovun məsələsinə, o qədər əli cinayətlərə batmış, sadəcə bir neçə il həbs yatır. Hökumətin əvvəllər müsadirə etdiyi 30 milyonluq mülkünün villasını, bütün evlərini özünə qaytarırlar. Və eyni zamanda da Ramiz Rizayev Vali Məhkəmənin sədri vəzifəsində azad olunub. Hiss isə mümkünsə sıralama ilə toxunaq mövzulara. Fikirləriniz maraqlıdır. Deməli, Aqil Hümmətovdan danışanda doğrudan da mən təəccüb qalıram. Əslində, bilirsiniz də, Tural bəy, bu şəxs, demək, siz dediyiniz kimi, məişət tullantılarını toplayıb, öz ailəsini saxlayır. Özü də, səhv etmirəmsə, 2 ya 3 uşağı var. 3 uşağı var, ikisi də xəstədir. Təsəvvür edirsiniz, 2 uşaq xəstədir. Bugünkü gün onun həyat yoldaşı tək qalıbdır o uşaqların əlində. Bilirsiniz, pul yox, para yox, saxlamağa imkan yox, qadın da işləmir, yəni 3 uşaqla necə işləyəcəkdir? Balam, yəni bu dövlətimiz o günə qalıbdır ki, Aqil Hümmətovun əlində aciz qalıbdır. Əvvəlcə yadıcıqarda apardılar, onu saldılar psixiatrik xəstəxanaya. Sonra bir hakim ürəyində yəqin ki, bir insaf, ədalət baş qaldırdı. Getdi, özü şəxsən görüşdü Aqil Hümmətovla, gördü, normal bir insandır. Bu adam sadəcə olaraq ağır zəhmətə qatlaşıb, fəhləli diləmiri, necə deyim, hamballıqdır deyim, zibil yeşiklərindən o kağız tullantılarını toplayıb, kardon tullantılarını toplayıb, o kimyəvi atxodları toplayıb, öz ailəsini saxlayır və lazım olanda da durub deyir ki, ay dövlət, sənin konstitusiyanda yazılıbdır ki, sənin borcundur ki, mənim kimi insanları saxlayasan, onları işlə təmin eləyəsən. Onların yaşayışını təmin eləyəsən, həyatlarını təmin eləyəsən, xoşbəxtliyini təmin eləyəsən. Bu götürüb tənqid edib, bacarmırsansa, deyir, ay dövlət, ay İlham Əliyev, 20 ildə hakimiyyətdəsənsə, əgər sən bu ölkənin xalqına xoşbəxtlik gətirə bilmirsənsə, ölkənin problemini həll edə bilmirsənsə, istifaya ged, açıq şəkildə deyirdi. Tural bəy, bayaqlar biz o toxunduq müxalifət məsələsinə, Aqil Hümmətovun özünün çıxışları, yetişmiş bir partiya
xaricdə olan yetişmiş bir partiya sədrinin də ifadələrindən, düşüncəsindən çox güclüdür. Bu adam baxmayaraq ki, fəhləli ilə məşğul olur, öz ailəsini dolandırır. Lakin eyni zamanda da siyasi bir dilbiliyə malikdir. Ölkəmizdə baş verən hadisələrə biganə qalmır. Yaxşı vətəndaşdır. Bir çoxlarından fərqli olaraq, mən yeri gəlmişkən deyim ki, bizim hüquqşünaslarımız var ki, elə bil ki, bu ölkə bunların ölkəsi, bunların vətəni deyil. Hərəsi başlarını bir yerdə qatıblar. Biri hakimliyi ilə məşğuldur, biri müstəntiqliyi ilə məşğuldur. Bəziləri 2500 nəfər vəkillik eləyir, vay o vəkillik ki, onlar eləyirlər. Digər hüquqşünaslarımız da var, pensiyonerlərimiz var, yəni pensiyada çıxan hüquqşünaslarımız var. Elə bil ki, bu ölkədə baş verən bu hüququ özbaşınalıqlar bunların ölkəsində baş vermir. Hərə bir tərəfdə başını salıb aşağı özü ilə məşğul, biri pensiya alır, biri də rüşvətini alır, biri sifarişləri yerinə yetirir, pul qazanır. Bu ölkədə isə dağılıb gedir. Aqil Hümbətov görür ki, bu ölkə dağılıb gedir, bir ləyaqətli bir vətəndaşımız kimi bunlara dözmür, çıxıb öz sözünü deyir, siyasi bəyanatlarını eləyir. Bu da təbii ki, dövlətimizin xoşuna gəlmir, necə ki, mənə işləmək imkanı vermirlər. Bu, Aqil Hümbətova da öz ölkəsində fəhləli eləyib, öz ailəsini dolandırmaq imkanı da vermirlər. Apardılar, saldılar, o da dediyim kimi, psixiatrik xəstəxanaya. Sonra məlum oldu ki, bu adamın heç bir psixiatrik çatışmazlığı yoxdur. Hakim qərar verdi, bıraxdı. İndi hakimi də işindən kənarlaşdırdılar, çıxardılar. Hümbətovu da təzdən tutub dama qoydular. Özdə nə qədər, siz onu sual verdiniz, 10 il iş veriblər. Təsəvvür edirsiniz, bir nəfər yoldan keçən, şəxsiyyəti bəlli olmayan, şəxsiyyətin kimliyi məlum olmayan, yəni ortada da yoxdur, məhkəmələrə də gəlmirdi bu zərər çəkən, ifadə verib ki, güya zibil atarkən onunla Aqil Hümbətov arasında münaqişə yarandı və Aqil də buna bıçaq vuribdi. Bıçağın yeri məlum deyil, gətirib onu heç kimə göstərməyiblər, bir ekspertlər rəy verir ki, ağır dərəcəli bədən xəsarəti yetirib güya Aqil buna, heç bir əsası olmayan qondarma ittihamla insana bir il yox, beş il yox, 10 il iş veriblər. Digər tərəfdən Mövlayev var, KQB-nin Milli Təhlükəsizlik Xidmətinin generallarıdır. Onların törətmədiyi Azərbaycanda cinayət qalmayıbdır. Bizdə əsasən, məsələn, onlar ki, bu gizlin deyil, açılıb bu məsələlərin üstü, bütün cəmiyyətimiz həmən o Milli Təhlükəsizlik generallarının hansı cinayətlər törətdiklərini yaxşı bilir də. Bunların işi gücü, vətəndaşları, sonra sahibkarları tutub gəlib, döyüb, söyüb, əmlaqlarını əlindən almaq olubdur da. Hələ onlara insanlar var ki, həyatdan da məhrum ediblər. Faktlar var, məndə var. Elələr olubdur ki, dözməyiblər bu işgəncələrə, özlərini həyatlarına qəst ediblər. Belələr də var. O tərəfdən Akif Covdarov ki, dünyada tapılmayan, artıq mövcud olmayan bütün cinayətlər, olan bütün cinayətləri törədibdir, ağır cinayətləri törədibdir, dövlətimiz əleyhinə, insanlıq əleyhinə cinayətlər törədibdir. Onu 2 il türmədə saxladılar, sonra açdılar, bıraxdılar, indi də bütün əmlaklarını da verdilər ki, apar, ye, iç, o da getdi, indi keflə məşğuldur. Bəlkə də hələ bu dəqiqədə onun əldə etdiyi o dövlət tərəfindən ona verilən təzminatlar ən qədərdir. Heç təkcə onun o əmlakı ilə oğurluq kimi müsadirə olmuş əmlakı deyil. Başqaları da. İnan ki, bu dəqiqə onun əmlakını axtarasan, hesablayasan, bəlkə 100-150 milyondan artıqdır. Ona 3 il iş verib, sonra azadlığa buraxırlar, deyirlər, get kef ilə. Aqil Hümbətovun da 3 uşağı var. Sabah 18 yaşına çıxan kimi götürüb aracaqlar hərbiyə ki, salda əskərimizdir. Mən maraqlıdır, bəlkə siz bilərsiniz. Baxın, deyək ki, İndi İqtisadiyyat Nazirliyində nazirdir və yaxud da ki, şöbə müdürüdür və s. və yaxud da icra hakimiyyətində tikintiyə nəzarət edən bir məmurdur və s. Bunlar indi rüşvət vasitəsilə hansı bir şirkətdən rüşvət alır, icazə verir və s. və bu qədər milyonlar yığırlar. Bəs necə ola bilir bu Milli Təhlükəsizlik Nazirliyi, Dövlət Təhlükəsizlik Xidməti? Bunların generalları, nə tərs edəniz, 100-150 milyon bəlkə də bunların əmlakları var, pulları var və s. var. Bunlar pulu necə qazanırlar onda? Yəni, hansısa, axı bu, deyək ki, Milli Təhlükəsizlik Nazirliyinin tərkibində bir generala necə rüşvət verir? Nəyin müqabilində rüşvət verirlər? Bu dövlətin axı təhlükəsizliyini qoruyur. Bu pulları necə qazanıblar? Belə təsəvvürləriniz maraqlıdır, bir fikirləriniz maraqlıdır. Bunlar necə qazana bilirlər ki? Yəni, bu sahənin adamı necə pul milyonlar qazana bilib? Mən dəfələrlə yazmışam, əslində bizim bugün dövlətimiz təhlükə altındadır.
Hamımız yaxşı bilirik ki, Sovet dövləti dövründə də digər o hüquq mühafizə orqanları ilə müqayisədə Dövlət Təhlükəsizlik Komitəsi təmiz bir təşkilat hesab olunurdu ki, dövlətin dayağı idi, dövlətin hüquq sisteminin qoruyucusu idi. Yəni imkan verməzdi ki, dövlət məhv olsun. Digər o çatışmazlıqlarla, cinayətlərlə o Sovet İttifaqı Komünist Partiyasının hakimiyyətə çevrilməsi kimi mənfi keyfiyyətlərlə yanaşı, dövləti qoruyan, təmiz işləyən o çekçilər də vardı. Hələ Dzerzhinskinin vaxtından belə gəlmişdi. O cümlədən də Andropov, özünüz bilirsiniz də, Andropovun bugün bəlkə Moskva şəhərində bir iki vərəsələrinin bir 3-4 otaqlı mənzilləri var, başqa işinlər yoxdur. Yəni təmiz təşkilatlarıdır. Və indi bəli, sual doğulur, necə olur ki, Mövləyev kimin, Akif Covdarov kimin, o Nazim Əliyev, Nizami Əliyev nə idi o, şey, özünü türmədə öldürdü, odur. Bugün də həbsdə olan generallar var da, bilirsiniz, onların işi apellyasiya məhkəməsində gedir və onlar da dövlətə bütün hədə qorxu gəlirlər, şantaj edirlər. Deyirlər ki, biz bu cinayətləri dövlət adı ilə törətmişik. Lazım olsa da, lazım adamların adlarını da deyəcəyik, şantaj edirlər. Yəni, bizim dövlətimiz, gör nə günə qalıbsa, cinayətkarlar dövləti şantaj edirlər, şantajla məşğuldurlar. Və dövlət də məcbur qalıb, biz deyirik, nə oldu, Akif Covdarov 3 il həbsdə qalmadan buraxdılar, hələ sonradan da oğurladığı əmlakları ona qaytardılar. Ali Məhkəmənin sədri, dediyiniz kimi, bugünlərdə 18 illik Ali Məhkəmənin sədri vəzifəsindən azad olunmuş. Onu görə azad etməyiblər, yaratmaz işinə görə yox. Hələ ona orden medallar verdilər. Sadəcə olaraq yaş həddi keçibdi, özü də yorulub artıq bu cinayətin içində qovrula-qovrula. Çıxdı, elan elədi ki, Akif Covdarovun 30 milyonluq əmlakı ki, müsadirə olunmuşdu. Biz sübut etdik ki, o təmiz vicdanla əldə olunan, qazanılan əmlakdır. Demir, ha, biz onun oğurluq yolu ilə əldə etdiyini sübuta getirə bilmədik. Hüquqşünaslar çox gözəl bilir ki, bu iki ifadənin arasında fərq var. Bu Ali Məhkəmənin vəzifəsi Akif Covdarovun əldə etdiyi cinayət yolundan əmlakının təmiz yolla əldə olunduğu sübuta getirməkdir. Bunlar sübuta getiriblər. Durub deyə bilərdi ki, sübutlar tapmadıq da ki, bu cinayət yolu ilə əldə olunur. Və sübutlar ən qədərdir. Cinayət işinin materiallarında da doludur. Ayrı-ayrı bank işçilərini, bank rəhbərlərini, nazirləri, o cümlədən də bilirsiniz də, bu şeyin metronu... Tağı Əhmədov da aparıb 3 milyonunu əlindən almışdılar. Tağı yazıq da ona bura pul verən deyil. Tağıdan pul almaq hər oğlunun işi də deyil. Mən bilirəm ki, Tağı ən azından ayrı-ayrı görüşlərdə prezidentlə görüşüb, ona başına asılan boyunlar barəsində ona da xəbər veribdi. Yəni, Tağıdan da hətta almışdılar. Tağın da pul olmadığına görə Rabitə Bankda ya Dəmir Bankda aparıb Tağıya 3 milyon kredit götürülməsini imza elətdirmişdilər və o kredit də götürmüşdülər, mənimsəmişdilər. Bax, oradan qazanıblar. Demək, məlum olub ki, sonuncu 10 ildə bu şəxslər ancaq dövlətin təhlükəsizliyi qalıb bir tərəfdə, ona heç tikiləşən də yoxdur, ancaq baxırmışlar, kimsə öz evini satdı, məsələn, 1 milyona, 2 milyona, axşam onu götürüb aparırmışlar Milli Təhlükəsizlik Nazirliyinə, onu saxlayırmışlar orada, qanunsuz, həbsdə saxlayırmışlar, hamı da bilirmiş. Yəni, bu elə bir şey deyil. O, mən sizi inandırım ki, Milli Təhlükəsizlik Xidmətində bu gündə olduqca təmiz insanlar işləyirlər və orada baş verənlərdə çox gözəl görürlər və hətta çıxan kimi də o barədə elə bilməsinlər o oğrular ki, o təmiz vətəndaşlar, bəli, cürət eləyib rəsmi qaydada prezidentə və yaxud da ki, baş prokurorluğa məlumat verə bilmirlər və onu da əmindirlər ki, onsuz da məlumat versələr, onların özləri məsuliyyətə cəlb edəcəklər. Və ən pisi də budur ki, bugünkü gün Azərbaycanda vətəndaşların ərzə və şikayətlərinə baxan yoxdur. İkinci bir tərəfdən, əgər sən dövlət səviyyəsində baş verən cinayətlər barəsində məlumat verirsənsə, sənin özün zərbə altına alınırsan. Və bunu da, ancaq hər bir halda mən hesab edirəm ki, Milli Təhlükəsizlik Xidmətində bugün də yaxşı oxumuş, savadlı, vətənini sevən əməkdaşlar var və onlar orada turadılan cinayətlərinin hamısını görürlər. Və eşiyə çıxan kimi də onu öz dostlarına, tanışlarına, hamıya məlumat verirlər. O cinayətləri törədənlər elə bilməsinlər ki, onların törətdikləri cinayətlər gizli qalacaqdır. Yox, qətiyyən. Azərbaycanda törədilən bir cinayətində bayaq mən qeyd elədim. Üstü bağlı qala bilməz. Hamı həmən dəqiqə bütün cəmiyyətə məlumdur. Ondan başqa, cəmiyyətdə sosial şəbəkəni götürün, izləyin. Hər gün yüzlərlə bu barədə məlumatlar verilir. Saytlarda yazılır bunların cinayətləri barəsində. Ancaq ən pis odur ki, bugün Milli Təhlükəsizlik Naziri, dövlətin əsas
dayaq nöqtələrindən biri olan, dirəyi olan dövlətin, dövlətçiliyin dirəyi olan belə bir təşkilatı çeviriblər cinayətkarlıq yuvasına. Bax, bu gün də həmən baxmayaraq ki, generalları həbs elədilər, Akif Çovdanovdan tutulmuş Eldar Mahmudov qədər, bu gün də bu birləri tuturlar. Ancaq ki, həmən cinayətlər dövlət təhlükəsizlik xidmətində bu gün də davam etməkdədir və mən hesab edirəm ki, dövlətimiz təhlükədə qalmaqda davam edir. Təşəkkür edirəm və sizin yazılarınızda mən bir neçə dəfə rast gəlmişəm, bir neçə yazınızı həsr etmişsiniz, indi onu bir neçə olduğu üçün mən ümumiləşdirib sualı verirəm. Əvvəllər iş adamı olmuş, indi işini davam elətdirir, Akkordun sahibi olmuş İlqar Hacıyev barəsində, onun çıxışlar barəsində yazılar yazmışsınız ki, adamın danışdıqları ciddi məsələlərdir, çünki adam birbaşa özü deyir ki, mən iştirak etmişəm, baş prokurorun özü ilə şərik olmuşam, baş prokuror məndən bunu istəyirdi, söhbət 5 manatdan 10 manatdan getmir, 10 milyonlardan gedir, 100 milyondan gedir, hətta özü deyir ki, mən dövlətin yəni prezidenti İlham Əliyevə Bələr Əyibov vasitəsilə pul vermişəm, 100 milyona yaxın pulum mənim gedibdi, sonra da ailəmi çıxartmaq üçün bütün biznesimi bu dövlətə, hökumətə vermişəm, adlarına keçirmişəm ki, mən ailəmi çıxarda bilim Azərbaycandan. Onun açıqlamaları başqa ölkələrdə olsaydı, yəni adam baş prokurordan danışır, adam prezidentin mühafizə xidmətinin rəhbərindən danışır, konkret deyir, buna pul vermişəm, iştirakçıdır, adam başqa generalların səs yazılarını yayır ki, bu dövlətin mühafizəsini qorumaqla bağlı olan bir, məşğul olmalı olan bir generaldır, amma oturub ondan biznes danışır bu, şirkətlərin bölüşdürməsindən evet. danışır. Dəmir yolları Qapalı Səhmdar Cəmiyyətinin rəhbəri Cavid Qurbanovun səsiyasının bununla arasında olan danışığı deyir. Yəni pul yeyintilərindən, verilən pullardan, şirkətinin holdinginin əlindən alınmasından yazılar yazmışsınız o haqda. Mümkünsə bizim izləyicilərə bir də sizin fikirləriniz maraqlı olar. Tural bəy, əslində mən bugünkü gün bir hüquqşünas kimin mənə daxil olan məlumatlar sosial şəbəkələrdən götürürəm. Bayaq dediyim kimin cəmiyyət üçün gizlin olan heç nə yoxdur. Allaha şükür elmi texnika nailiyyətləri imkan verir ki, vətəndaşlar ölkədə baş verən bütün cinayətlər barəsində məlumat əldə etsinlər. Çox təəssüf ki, bizim cəmiyyətimiz bugün artıq bu cinayətlərin, o məlumatların ağırlığı altında o qədər eşidiblər ki, bu hadisələri artıq reaksiya verən də yoxdur. Yəni, bunu adizə bir informasiya kimi qəbul edirik. Siz soruşursunuz ki, necə olar? Bu boyda vəzifənin sahibi, yəni hamı bilir ki, bu adam akkordun sahibi olubdur. Küçədən keçən biri olmayıbdır. Bunun milyonların sahibi olubdur. Akkord Azərbaycanın ən güclü şirkətlərindən biri olubdur. Bugün bu adam çıxır, ifadə verir. İndi siz təsəvvür elə ki, yoldan keçən bir adam, bax yoldan keçən, demirəm ki, İlqar Hacıyev, yoldan keçən bir adam müxalifət barəsində yalandan bir ağzına gələn bir ifadə versə, inarsan ki, bütün müxalifətin hamısını götürüb doldurarlar türmiyələrə. Prokuror işini gücünə atacaqdır. Hələ bir son zamanlar modda olan bir, dəbdə olan bir şeylər var. Elə ki, bir kiçik bir hadisə baş verir. Daxil İşlər Naziri, Milli Təhlükəsizlik Naziri, sonra Ədliyyə Naziri bircə bəyanatlarla çıxış edirlər. Milli Təhlükəsizlik Xidməti bircə bəyanatlarla çıxış edirlər. Yalandan bir ki, güya ki, cəmiyyətdə belə bir cinayət törədilmişdi, onun üstünü açmışıq. Mən bu bəyanatları indi son zamanlar görəndə elə eşidən kimi bilirəm ki, burada nəsə uydurma var. Bu həqiqətdən uzaq bir uydurmadır. Bax, yadınızdadırsa, vaxtilə 17-ci ildə Tərtər hadisələri ilə bağlı, Tərtər yönə cinayətləri ilə bağlı bir bəyanatla çıxış eləmişdilər. Sonradan keçdi, güya İran cəsuslarının üstü açıldı. İndi də məlum olur ki, onların cəsusluq ittihamı yox, onlara narkotik maddələr daşıma ittihamı veribdi. O boyda dövlət təşkilatları, yəni nazirliklər, özdə 4 nazirlik əgər bir bəyanat verirsə, demək artıq bu bəyanat ayrı-ayrı nazirliklərin deyil, öz başınalıq deyil. Prezident aparatından, kimisə mərkəzdən verilmiş göstəriş əsasında edirlər. Bəyanatlar verirlər. Yəni ki, mən də bu cəmiyyətdə baş verən bu hadisələri eşidirəm, görürəm və özümə sual verirəm. Bu necə ölkədir ki, belə bir vəzifəli şəxs, belə bir səlahiyyətli şəxs, yəni İlqar Hacıyev kimin, sonra yadıza gəlir, Sokarın Təhlükəsizlik Xidmətinin
rəisi olan bir siz adın yadında daha yaxşı bilərsiniz. Testə çıxış elədi. Sokaq təhlükəsizlik xidmətinin eyni ssenarilər əsasında dövlətin ayrı-ayrı orqanlarına həmin şəxslərə, adları çəkilən şəxslərə pul başlıqlığını dedi. Deyir, maşınla pulu gətirirdim, çəmədanla sokaqdan paylanan pulları gətirirdim. Məni maşından düşürdülər, maşını keçirdi hansısa dövlət orqanının həyətinə, qapılar bağlanırdı, aparırlar pulları boşaldıb, sonra gətirib mənə maşın təhvil verirdilər. Mən bax, bu formalı törədilən cinayəti müxtəlif mənbələrdən dəfələrlə işitmişəm. O cümlədən də İlqar Hacıyev də bunu təsdiq eləyib. Hələ son zamanlar o icra hakimiyyətinin başçıları da belə bir məlumatları bir neçəsi yayıblar ki, yəni rüşvət verməyin yolları, oturuşmuş yollardır. Çox təəssüf ki, nə baş prokuror, nə Milli Təhlükəsizlik Nazirliyi, nə Daxili İşlər Nazirliyi bu məlumatlara reaksiya vermirlər. Siyavuş Novruzov, yapıcı deputat Milli Məclisin tribunasından bildirdi ki, İlqar Hacıyevin özünə 15 maddə ilə gözü yumulu ittiham irəli sürüb həbs etmək. Onlar onu gətirək Azərbaycana. Rüşvət vermək, yəni 15 maddə ilə səbəb olur və yaxud da rüşvət verməyin özü nə qədər məsuliyyətə cəlb eləyir və rüşvət alan necə bəs nə qədər, aralarındakı fərq nə qədərdir? Mən başa düşürəm o bəyanatı, yəni Siyavuş Novruzovun bəyanatını. Siyavuş Novruzovu maraqlandıran hakimiyyət orqanlarının törətdiyi, aldıqları rüşvət yox. O rüşvətin üstünü açmış İlqar Hacıyevin cəzalandırılması marağıdır. Mən onun marağında bu durur ki, baxın, digər şəxslər də siz gedib Avropada ölkəmizdə törənmiş, hakimiyyət tərəfindən törənmiş cinayətlərin üstünü açırsınız, sizin hamınızı tutub gətirib burada dama basacaq. Bu vardır, təcrübədə də vardır ki, gətiriblər doğrudan da qoyublar dama. Abdullayevdir. Bir neçəsi var ki, o ölkəmizi tərk eləyib, sonradan o bilavəsitə özlərində iştirak elədikləri, içərisində olduqları və yaxud da ki, dövlətə yaxın olduqları üçün Milli Məclisin deputatları olduğu üçün o dövlətlənmiş cinayətləri hamısı yaxşı bilirlər. Yəni o gizlin deyil. Mən dəfələrlə bunu qeyd etdim. Hamısı bilirlər və onlara hədə qorxu gəlirdi. O ki, qaldı İlqar Hacıyevin cinayət törətməsinə ilk növbədə bir hüquqşünas kimi onu deyim ki, həqiqətən də baxmayaraq ki, bu adam bu böyük bir şirkətin prezidenti olubdu. Lakin o da çox gözəl bilirdi ki, onun atdığı bu addımlar, yəni ayrı şəxslərə rüşvət vermək, onlara pul göndərmək, milyonlarla pul göndərmək, bəli, cinayət tərkiblə əlamətləri olan əməllərdir. Yəni cinayət. Amma o ifadələrində bildirir ki, məni məcbur edirdilər. Mən deyirəm ki, bunu verməlisən, yoxsa bu iş alınmayacaqdır, qoymayacağıq, çıxardacağıq. Bu bura belədir, ölkə belədir. Bəli, bəli. O məndən də bilirəm ki, dəqiq o belədir. O da istəyərdi ki, qazandığı pul onun özündə qalsın. O öz biznesini genişləndirsin və yaxud da ki, istədiyi tərəfə xərcləsin, kasıblara ola bilsin ki, kimlərəsə kömək eləsin, müxalifətə bir 100 manat pul versin ki, siz də fəaliyyət göstərin və sabah mənim haqqımda belə qanunsuz əməllər edəndə dövlət tərəfində məni müdafiə edərsiniz də ən azından. O qorxusundan məsələn öz pulunu istədiyi kimi xərclənməyibdir və kiməsə rüşvət vermək məcburiyyəti qarşısında qalıbdır. Qanunvericilikdə yazılırlar ki, yəni rüşvət maddəsində bir qeyd var ki, əgər vətəndaş yəni zor altında çıxılmaz vəziyyətdə məcbur qalaraq rüşvət verirsə vəzifəli şəxsə, o cinayət məsuliyyətindən azad olunur. Digər tərəfdən, əgər o baş vermiş cinayət barəsində özü məlumat verirsə, yenə də cinayət məsuliyyətindən azad olunur. Yəni, bu Azərbaycan qanunvericiliyində var. Bəli, qanunvericiliyində bilavasitə var ki, əgər özü törətdiyi cinayət, yəni rüşvətlə bağlı, rüşvət verməsi ilə bağlı məlumat verirsə dövlət orqanlarına, o cinayət məsuliyyətindən azad olunur. Və dediyim kimi zorakılıqla, yəni çıxılmaz vəziyyət qarşısında qalıb, bu da mən də başa düşürəm ki, Azərbaycanda azad sahibkarlıq fəaliyyətinə imkan verilmir. Əgər bir 5 köpük qazanırsınsa, onun 3 köpüyünü tüb əlindən alacaqlar. 5 manat qazanırsınsa, onun 3 manatını əlindən alacaqlar. İstəyirsən könüllü sürətdə, istəyirsən zoran təbib. Və ona görə də nəyə görə ölkə inkişaf eləmir? Ölkənin iqtisadiyyatı bu qədər ağır bir vəziyyətdədir. Bu boyda səhərdən axşama iqtisadiyyatdan, inkişafdan danışırlar. Ölkə vətəndaşlarının aldığı əmək haqqına baxın. 300-400 manat orta əmək haqqı alırlar. Əksər vətəndaşlarımız, cəmiyyətin əsas hissəsi, pensiyalar 260 manat, 300 manat pensiya alırlar. İnkişaf etmiş dövlət beləmi olur?
Yəni deyirəm ki, əslində qalanın dövlət nə özü iqtisadiyyatın inkişafında təşəbbüs göstərmir, maraqlı deyil. Və İlqar Hüseynov kimi də fəaliyyət göstərən irəli getmiş sahibkarlara da imkan vermirlər. Qazancılarının sınavını alırlar. Bununla bağlı da maraqlı bir yazınız var idi. Bizim zamanımız 4 dəqiqə qalıbdır. Bununla məhdudlaşdıraq. Düz 7 il öncə yazmışdım, heç nə dəyişməyib. O cümlədən ən başlıca olaraq Süleyman İsmailov əvvəlki yerindədir. Prezident Administrasiyasının şöbə müdürü Süleyman İsmailovun bildirdiyinə görə sahibkarlara qarşı törədilən qanunsuz əməllərlə bağlı Prezident aparatına daxil olan ərizə və müraciətlərin 51% müsbət həll olunub. Bu statistik məlumat deyil, sadəcə olaraq cənab İsmailov tərəfindən havaya buraxılmış ağ yalandır. Sonra yazmışsınız ki, ərizə və şikayətlərin 90%-nə heç cavab belə verilmir. Ölkədə iş adamlarının və s. şikayətləri Prezident Administrasiyası tərəfindən təmin olunurmu? Necə deyirlər ki, iş adamlarına, biznesə şərait yaradırıq biz. Siz necə düşünürsünüz? Qarşılaşdınız mı? İş adamları sizə vəkil olduğunuz zaman müraciət ediblərmi? Bəli, iş adamları, elə mən vaxtımız az olduğuna görə belə bir faktı sizin nəzərinizə satdırım. Bilirsiniz, Azərbaycanda fəaliyyət göstərən bankların default olması, yəni müflisləşməsi barədə ara sıra tez-tez olur. Mənə gəlir ki, ona qədər bank bağlanıbdır. Hansı ki, bu banklarda vətəndaşların milyonlarla vəsaiti depozitdə idi. O bankların da özləri çox gözəl fəaliyyət göstəriblər. Məsələn, mənə bir, indi hal-hazırda adını deyə bilməyəcəm o hansı bankıdır. Sədri mənə yaxınlaşdı, şikayət elədi, yəni ki, hüquqlarının müdafiəsi ilə bağlı. Mənə dedi ki, səhər tezdən durub gəlmişəm işə, bankımız normal fəaliyyət göstərir, inkişaf etmiş, yəni müvəffəqiyyət qazanan bir bankdır. Səhər gəlmişəm ki, bankımızın qapısında polis durubdur. Qardaş, burada niyə durmuşsan? Deyir ki, yox, məni buraxmır içəri. Niyə buraxmırsan? Deyir, bu bank müflisləşib. Deyir, bu mən deyirəm ki, bu bankın sahibi yiyəsi mənəm. Müflisləşmə zadı da yoxdur. Bizim bankımız çox gözəl müvəffəqiyyətlə fəaliyyət göstərir. Minlərlə insanın da biz bank xidməti göstəririk. Yox, yuxarıdan göstəriş var, bank bağlanmalıdır, müflisləşibdir. Bu formada onlarla Azərbaycanda bank bağlanıbdır. Başlamışdı, bilirsiniz də, Türk Naxçıvanda fəaliyyət göstərən Türk bankdan sahibi öldürüldü ya öldü və bankın da bütün əmlakı ələ keçirildi. Axtarışan, arayan yoxdur. Necə oldu? Bax, indi də son zamanlar bağlanan o saysız-saysız banklar var. Real bankdır, Muğam bankdır, Dəmiryol bankdır, deyəsən, mən o qədər o sferadan, yəni, dəqiq bilmirəm. Ancaq bilirəm ki, o bankların əksəriyyəti, hamısı deyim olar ki, çox müvəffəqiyyətlə fəaliyyət göstərən banklar olubdur. Heç bir default və yaxud da ki, müflisləşmə də olmayıbdır. Yuxarıdan verilən göstərişlə o bankları müflisləşdiriblər. Bütün orada işləyən əməkdaşların hamısını işsiz qoyublar. Bankın əmlakı da keçib dövlətə, kiməsə keçibdir. Heç araşdıran da yoxdur. O bankın sahibkarları əslində olan vətəndaşlar var da, ki, ora 100 minlərlə, bəlkə milyonlarla vəsait qoyublar depozitə və oradan onların heç birinin pulları verilməyibdir. Bax, budur ölkədə. Araşdıran yoxdur bunların heç birini. O cümlədə o İsmailovun, Süleyman İsmailovun dediyi kimi, o bankirlərin hamısı İsmailova minlərlə məktub yazıblar. Bir yox, minlərlə məktub yazıblar. O bankirlərin hər biri prokurorlara yazmasalar da prezident aparatına yazıblar ki, bizim çox müvəqqiyyətlə fəaliyyət göstərən bankımız kimlərinsə qanunsuz əməlləri ilə bağlanıbdır, əlimizdən alınıbdır. Bax, gör, onların hansını bərpa ediblər, hansını pullarını qaytarıblar. Bəlkə də rüşvət verir. Yəni, bu mənim sözlərimdə ehtimal olunur ki, rüşvət verib 51%-i kimlər rüşvət veribsə, onlar problemləri həll olunurdu və yaxud da prezidentə məlumat çatdırıbdır İsmailov. İsmailovun nə qədər həqiqəti dediyini bilmək üçün bir nəfər çıxsın, o İsmailovun malik olduğu əmlakların siyasını dərc eləsin. Görün, onun nə qədər əmlakı var. Soruşan yoxdur. Sən prezident aparatında harca çoxdan işləyir orada, deyəsən. 20 ildən çoxdur orada işləyir, Heydərəyevin dövründən. Baxın, görün, onun əmlakları, Patamdartda tikdiyi imarətlərin sayı hesabı yoxdur. Mən bir dəfə görmüşdüm. Qardarıq ortaya. Hə?
Turay bəy, siz hərdən Avropada olanların araşdırıb çıxadırsınız. Patamdarta bir dənə müxbir göndərin. Sizin o xüsusi müxbirlərindən birin baxsın orada İsmailovun hansı villaları var. Özdə çox qəribədir ki, vaxtilə mən gördüm bir 5 milyonluq orada bir villası vardı. Yəni 3 hektarda sahəm durdu. Onun buldozeri verdilər, yerlə yeksan elədilər. Xoş, desən dedilər kiminsə xoşuna, ailə üzvlərindən kiminsə xoşuna gəlməyibmiş. Yerlə yeksan elədilər, təzədən tikdilər. Ay, soruşursan ki, qardaş bu pullarının niyə yəqin halalla qazanılmayan pullar olduqlarına görə bilmirlər pullarını hara apardın. Get başqa yerdə bir 5 hektar sənin onsa imkanın var. İcra hakimiyyətlərindən hansına desən sənə onsa torpaq sahəsi ayıracaqlar. Torpaq sahəsi ayrı, orada təzədən o binanı, o villanı ucaq da, bunu da bir kasıba ver və yaxud da bir bu xəstəxanaya ver, uşaq bağçasına ver, qoy fəaliyyət göstərsinlər. Onları yox, verməzlər heç kimə. O boyda tikintini, 5-10 milyon qiyməti olan tikintini yerlə yeksan edirlər. İndi orada təzədən bir villa tikiblər, 10 milyonda qiyməti var. Soruşan da yoxdur. Cənab İsmailov, bu pulu hardan almışsan? Namizəd bəy, təşəkkür edirəm. Bir saatımız bizim tamam oldu. Minnətdaram maraqlı söhbət üçün. Bizim qonağımız hüquqşünas, vəkil olmuş, amma təəssüf ki, fikirlərinə görə vəkillər kollegiyasından çıxarılmış Namizəd Səfərov idi. Yayımdan çıxmadan öncə yayımı bəyənin və paylaşın ki, başqaları da izləsin. Minnətdaram sizə. Sağ olun. Minnətdaram.